Milli Məclisin bugün keçirilən plenar iclasında müzakirəyə çıxarılan bir digər məsələ də turizm haqda qanun olub. Müzakirələr zamanı deputat Qüdrət Həsənquliyev maraqlı təklif irəli sürüb, o deyib ki, Qarabağda, Zəngəzurda kazinoların açılmasına icazə verilməlidir. Əgər kazinolar açılarsa, bununla turist cəlb etmək olar. O, eyni zamanda Nərgin adasında da buna icazə verilməsini təklif edib. Deputat deyib ki, turist axınını cəlb etmək üçün xidmət sahəsində fəaliyyət təkmilləşdirilməlidir. Həsənquliyevin fikrincə, bu qiymətlərlə nə xaricilər Azərbaycana gələcək, nə də daxili turizm inkişaf edəcək. O deyib ki, qiymətlər yüksək olacağı təqdirdə insanlar evlərində oturub bozbaş yeməyə üstünlük verəcəklər. Xatırladaq ki, qazinoların fəaliyyəti 90-cı ildə mərhum prezident Heydər Əliyevin göstərişi ilə dayandırılmışdı.